Poznan tələbələr şəhəridir, Vratislav isə cırtdanlar şəhəri. Mən də baxıram, deyirəm nə qədər adam durur burada, yolu keçmək istəyir. Azərbaycana qayıtmaq istəyirsən? Turistə nə deməkdir? Keçid dövrü belə olmalıdır. Bütün şəhəri pulsuz velosipedlə gəzmək olar. Bu cırtdanı çəkən cırtdan. Bu cırtdanı çəkir. Çalışın özünüzə palyaq bir dost tapın. Yəni tələbə ilə müəllimin arası 100 metr yox, 1 metrdir. Çox kreativ yanaşmadır. Bu videonu təbii ki, əvvəldən axıra qədər izləmək lazımdır. Çünki bu bir məlumat kitabçası kimi bir şeydir. Yazıdan da gördüyünüz kimi biz Polşanın Vratislav şəhərindəyik. Bugün biz Vratislavı sizə çəkib göstərəcəyik. Amma mən burada ilk dəfəyəm. Buna görə mənə bələdçi lazımdır. Dostumuz Fərhad. Sağ olun, xoş bizə geldin. Bu işdə kömək eləyəcək. Qısa olaraq tanıyaq səni, başlayaq səyahətimizə. Mən Fərhad Həmidov. Vratislav İqtisadiyyat Universitetində magistratura təhsilini alıram. Üstəgəl bir banklardan birində də stajdayam. Okey, Vratislav. Mən şəkillərdə görmüşəm, çox gözəl, cazibəli bir şəhərdir. Poznanda oldum bir neçə həftə bundan qabaq. O şəhər xoşuma gəldi. İndi ilk təəssürat olaraq Vratislav mənə daha cəlb edici gəldi. Sənə görə Vratislav neçənci yerdədir? Mən şəxsi olaraq Vratislav mənim üçün ikinci yerdədir. Aha. Daha çox Krakovu bəyənirəm. Oranın arxitekturası, yəni ümumiyyətlə daha tarixi, yəni tarixi qorunmuş şəhərdir. Poznandakilər məndən inciməsin, amma Poznanın biraz boz şəhər olduğunu düşünürəm deyə mənim üçün daha aşağı sıralardadır. Aha, gedəyin yaşıldır. İndi Vratislav cırtdanlar şəhəridir deyirlər. Cırtdanlar şəhəri? Cırtdanlar şəhəri, bəli. Aha. Niyəsini də indi yavaş-yavaş danışacağım. Burada gördüyünüz bina not binasıdır. Şəhərdə gedə-gedə daha çox cırtdan heykəlini görəcəksiniz. Aha. Bəli, cırtdanlarla bağlı 3 dənə tarix var. İkisi əfsanədir, biri isə daha çox real hadisələrə görədir. Bir gün Odraş çayından aha. bir klon, yəni Joker deyirlər, yəni tam klon yox, gəlib Vratislavdakı əhalini başlayıb incitməyə, yaşamağa qoymurmuş. Sonra bu cırtdanlar gəlib və Vratislav əhalisinə kömək eləyib ki, həmin o klon təzdən o elə çayla davam eləsin, geçsin. İkinci əfsanə odur ki, bir vaxtlar Papa Krasnal deyirlər, yəni bu cırtdanların atası aha. gəlib Vratislav əhalisinə məsələn tarlalarda kömək olub, mexaniki işlərdə kömək olub, valideynlər atası gedəndə uşaqlarına baxıblar deyə. Elə yaranıb ki, bəs cırtdanlara tarixini əbədi saxlamaq üçün heykəl var. Onlara minnətdarlıq. Minnətdarlıq kimi. Bəlkə bəs onların heykəllərini. Onların həmişə Vratislavda yeri var. Amma əsl tarix odur ki, 1980-81-ci illərdə hərbi vəziyyət elan olunanda narıncı hərəkat var imiş. Aha. Bunlar bu həmin kommunizmə qarşı. Onun da simvol olaraq cırtdan qoyulub. 600-dən çox cırtdan heykəli görmək olar Vratislavda. Onun üçün xüsusi mobil tətbiq etmə var. Hansı ki xəritədir. Xəritədə həmin o cırtdanların harada olduğunu göstərir. Bəzi turistlər, məsələn, daha çox vaxtı olanlar gəlir, onları bir-bir tapır, şəkillərini çəkir və paylaşırlar. Belə başa düşdüm ki, Poznan tələbələr şəhəridir, Vratislav isə cırtdanlar şəhəri. Cırtdan tələbələr var. Cırtdan tələbələr. Ya, yəni, burada tələbələr şəhəridir. Məncə Poznan daha çox tələbəyə yatqın şəhərdir. Məsələn, Varşava nə qədər də paytaxt olsa da, yəni ora daha çox biznes şəhər, yəni əlbəttə. İş gedəsən orada işləyəsən yəni. Düz əla universitetləri var. Aha. Amma tələbələr üçün həmin o burdakı, Poznandakı, Krakovdakı şərait əlbəttə. Yəni tələbə həyatının gözəlliyindir deyə yox. Mən də baxıram, deyirəm nə qədər adam durur burada, yolu keçmək istəyirsən demə, heykəllər imiş. Fərhad, izah edə bilərsən mi bu heykəllərin anlayımı nədir? Deməli, heykəlin adı anonim piyada heykəlidir. Aha. Burada gördüyümüz insanlar 1981-də Polşada yaşayan insanlardır. Yəni, hərbi vəziyyətdən çevrilmişdən əvvəl. Az öncə qeyd etdiyim. Bəli. Çevrilişdən əvvəlki insanların görünüşü, alətləri, ləvazimatları. İndi yolu keçəcəyik, orada görəsiz ki,
bu insanlar daha da inkişaf etmiş olacaq. Pis gündən yaxşı günə keçiddir. Biz indi yolu keçdik. İndi yolun o biri tərəfində nə dəyişiklik var? Gördüyünüz kimi insanlar daha inkişaf eləyib, yəni geyim olaraq ən azından eynəklər, çətir, sonra görürsün mi orada bir rəssamı oxşayan biri var. Yaşlı qadın və gördüyünüz kimi alışveriş eləyib və alışveriş torbası dolur. Yəni, o birisi tərəfdə boş, yəni əllərində heç nə yox idi. Sovet dövrü dağılanda Azərbaycanda deyirdilər ki, biz keç dövrü yaşayırıq. Bax, bu da mən deyərdim ki, haradasa palyaqların dilinə desək, keçid dövrüdür. Bax, keçid dövrü belə olmalıdır. Belə simbolizə edir. Keçmişdən gələcəyə, yəni qeyri-inkişafdan inkişafa doğru. Daha bahalı brendlər burada satılır, amma indi İstəyirlər Renomanı dəyişib, ancaq ofis binası eləsinlər. Yəni, mall olmaqdan çıxır, ofis binası olacaq. Alver yaxşı getmədi, deyəsən. Ya, burada getmədi. Çünki yaxında Arkady Vrotsavskaya var, elə gördüyümüz. Başqa bir malldur, uzaqda. Bax orada. Biraz ileridə Vrotslavya var, hansı ki o da avtobus vağzalıdır aşağıda, yuxarıda isə başlanan mallardır da. Yəni, bütün mərtəbələr də ağzına kimi dolub. Bu da görürsünüz də karantindəyik. Kiraya velosipedlər. Bəli, Poznandakı kimi eyni qaydada, bəli. Eyni qaydada. Applikasiyanı yükləyirsən, minirsən, gedir. İlk 15 dəqiqəsi burada pulsuzdur. Orada bilmirəm neçə dəqiqə idi. Xatırlamıram. O da 15 olmalı. Daha cavan olanda deyən eyni idi. Minirdi. 15 dəqiqə gedib təzə velosiped götürüb. Yəni bütün şəhəri pulsuz velosipedlə gəzmək olardı. Bura nədir? Yaxınlaşırıq Bolesław Chrobry. Polşanın birinci kralının heykəlidir. Polşanın birinci kralı? Bəli, birinci kralının heykəlidir. Bu neçənci əsrlərə aiddir, Polşanın birinci kralı? 10-cu əsrin sonu, 11-ci əsrin əvvəlləri. Yəni bu, Polşa xristiyanlığa keçir 10-cu əsrdə. Bütün ölkəni, necə deyək, xristiyanlaşır və ilk Polşanın kralı Bolesław Chrobry. Aha. Buna qədər bunların dinləri nə idi? Bitpərəst, yoxsa nəsə belə bir şey? Bəli, pogonizm, yəni bu əvvəllər havanın təzyiqini, havanın nəmişliyini bir də saatı göstərir. Amma bir dənə də bir. Hətta kompas da var. Bəli, kompası var. Mədənə yuxarını çay zəhmət olmasa, yuxarıda bax. Havadır, kompasdır, hər bir şeyi göstərir. Burada yaxından siz çəkin. Bəli, aha. Havanın nəmişliyi sağ aşağıda, ümumi hamısı bu hektopaskal təzyiqini göstərir və dərəcəsini təzyiq. Hazırda işləyir. Hazırda işləyənə oxşamır, yox. 9 dərəcə deyir, amma bizdə indi... 9 dərəcə? 8 dərəcədir. Göstərir, yəni haradasa düzdür. 1-2 plus minus düz göstərir. Saatı səhv göstərir. İşləmir. Gündə 2 dəfə düz göstərir o saat. Yəni, uzaqda gördüyünüz Narodovy Forum Muziki, yəni Filarmoniya salonudur. Orada da yenə konsertlər filan baş verir. Bu, Vrotsav operasıdır. Bura? Yenə tarixi binalardan biridir. Məktəblərdən çox tez-tez uşaqları gətirib. Burada müəyyən operalara qulaşırlar, ya da ki, muzey kimi içərdə bəzi sərgilənəcək materiallar var. Amma təəssüf ki, bir ildir, bağlıdır, deyilmi? Təəssüf ki, bəli, bağlıdır. Yəni, muzeylər bir ara açıldı fevralın 12-si, yəni burada. O da bir həftə çəkdi, sonra təzdən bağlanıldı. Çünki deyilənə görə insanlar məsuliyyətsiz oldular və s. Diqqət edin, baxın, orada tarixi tikilidir, yanında isə müasir tikili. Yəni, müasirliklə qədimlik bir arada. Bəli. Yəni, bir növ Bakı kimi də demək olar, çünki həm tarixi binalar çoxdur, həm belə modern binalar çoxdur. Düzdür, burada
göydənənlər çox deyil bizdəki kimi. Yəni insanlar 5, maksimum 9 mərtəbəli binalarda qalır. Vratslavın nə qədər əhalisi var? 800 min turistlərlə və burada gələn işçilərlə birlikdə yəni. Hazırda keçidə daxil oluruq Vratslavda. Bəli. Və Fərhad deyir ki, məsələn maraqlı bir hadisə olub bu yaxınlarda. Bəli. Deyilmi? Nə? Deməli bu koronavirusa görə bilirsiniz, hər yer bağlanıb, insanlar konsert verə bilmir ya da necə deyim, oturub bir orta bir iş görə bilmirlər. Ona görə bu tərəfdə gördüyünüz pəncərənin arxasında. Aha. Burada hər şey boşaldıb. Bir konsert verilmişdi keçiddən keçənlərə. Hmm. Bütün o musiqi alətlərini gətirib içəri girmişdilər və burdan kim keçirdisə o musiqilərinə qulaq asa bilirdi. Yəni bu necə deyim, karantin pozmaq demək deyildi ki? Xeyr, onlar özləri içəridədir, yəni içəridə səsləri gəlir. Səsləri gəlir. İnsanlar da keçir, yəni istəyən dayanır, qulaq asır. Aha. Yəni toplaşma azadlığı burada problem deyil, yəni yığışmaq olar. Polis düzdür, bəlkə gəlib cərimə yaza bilər, amma o riskin altında girmişlər, elə deyim. Bu Vratslavda olan yəni ilk cırtdan heykəl 2001-ci ildə qoyulub. Mən də elə dünən baxdım tarixinə. Daha bir cırtdan heykəl. Fərhad, mən bildiyim qədərilə biz tez-tez cırtdan heykəllərinə rast gələcək, deyil mi şəhərdə? Bax, belə bir cırtdan heykəl var. Cırtdanların da çox vaxt daha tematik cırtdanlardır. Məsələn, notebooku var hətta. Bu oturub notebookdan müasir cırtdan. Finansla bağlı işlər gəlir. Çünki görürsünüz, yuxarı gedir. Yəni burada bu restoranın qabağında yəqin insanlar oturubmuş, daha çox işlərini görür ya da dərs oxuyurlar. Onlara o tematikaya uyğun olaraq belə bir cırtdan qoyulur. Məsələn, oteldirsə, otelin qarşısında, yəni köhnə bir oteldirsə, otel tematikasına uyğun cırtdan heykəli. Oteli xatırladacaq. Bəli. Bir şey fikirləşirlər və cırtdanı da ona qatırlar. Maraqlı bir Bəli. Şey ortaya çıxartmaq istəyirlər. Turistləri cəlb eləmək üçün. Düzdür. Turistlər yəni... Turist nə deməkdir? Yəni, Vratslava gəldisə, qarşınıza məqsəd qoyun. Bütün cırtdanları tapmalısınız. Bəli. Vratslava gələnlər pul dəyişmək istəyirlər məsələ üçün də. Sənin Bəli. Məsləhət görə biləcəyin yer. Məsləhət görə biləcəyim yer Cent kontordur burası. Yəni ən yüksək dəyişmə əmsalları burdadır. Yəni Aha. məsələn ən münasib buradır. Ən münasibi. Mərkəzdə olmağına baxmayaraq, yəni qiymətləri çox münasibdir. Siz əksinə biraz şəhərdən qıraqda bir exchange yerinə getsəniz, valyuta dəyişmə yerinə getsəniz xeyir eləməz. Xeyir eləməyəcək yəni. Yadınızda saxlayın burasıdır. Buranın dəqiq ünvanı nətər gedir? Şvidnitska 3. Şvidnitska 3 ünvanında Kantor Cent sizin pulunuzu dəyişmək üçün ən münasib yerdir. Daha bir dostumuzla rastlaşdıq. Ceyhun və onun oğlu Kərim. O da bizə yol yoldaşı olacaq və şəhəri tanıtmaqda kömək eləyəcək. Bax, bu diqqətimi çəkdi. Bura nədir? Rinak, artıq gəlmiş. Rinak. Həm kilsədir, həm icra hakimiyyətidir. İcra hakimiyyəti? Bəli, yəni bu içəridə girsiniz, yəni ortada ayrıca bir yollar var, hansı ki yaşayış binalarıdır yəni. Hmm. Kamenisa deyirlər buna hamısına. İndi görəcəksin, rəngbərəng binalar. Bunun içindən ayrıca kamenisası var. Yaşayış yerini tapmaq üçün rənginə görə tapırlar. Məsələn, deyirlər ki, frankəs yaşıl binada qalır, qırmızı binada qalır. Ona görə binaları belə rəngləyirdilər. Ümumiyyətlə, daha rahatdır tapmaq. 14-16-cı əsrlərdə başlayıb bu tikillər. Avropanın hər bir yerlərində rast gəlinir. Bu həm tapmaq üçün yaxşı fikirdir, həm də rəngarəng göstərir şəhər. Bir də mənə xoşuma gəldiyi bir şey bu şəhərdə nədir ki, burada yəni qardaş da çoxdan da yaşayır, bu şəhərdə çox hündür binalar tapa bilmərsiniz. Ümumiyyətlə, binalar standart bu şəkildə olur. Yəni, həm ərazi daha ərazini genişləndirirlər yaşayış massivinə görə, həm də əhalinin bir yerə sıxlaşmasının qarşısını alırlar. Məsələn, bizdə 18, 20, 30 mərtəbəli binalar tikiblər. Amma bir yerdə maşın saxlamaq üçün mümkün deyil, yer yoxdur. Maşınlardan demişkən, burada nəqliyyat sistemi necədir? Yəni, tıxac çoxmu olur,
elə az öncə qeyd etdiyin kimi park etməklə bağlı problemlər varmı? Həftənin günlərinə. Aha. Məsələn bazar günü elə bu gün bazar. Bazar gündə çox rahatdır. Çox rahat. Bazar gündə ümumiyyətlə polyaklar öz bazar günlərini çalışırlar ki, ailələri ilə bir yerdə, evlərində və ya bağ evlərində keçirsinlər. O qədər də şəhərə üstünlük vermirlər. Ona görə belə vaxtlarda çox xərclər olmur. Yəni özün də maşın sürürsən, bilirsən də bu işin içində məsələn. Ya bu belədir. Yəni, super. Amma belə parkovka eləmək üçün də qabaqcadan, yəni burada belədir ki, yəni bir yerə girəndə parkovka yerlərində yazılır. Boş parkovka yeri harda, nə qədər var və yaxud doludur. Yəni şəhərdə maşını park eləmək o qədər də problem deyil. Bu cırtdanı çəkən cırtdan. Bu cırtdanı çəkir. Bəli. Belə mal. Burada yanında dur. Vratislavda polyak dilini bilmirsənsə, rus dilindən və yaxud da ki, ingilis dilindən fikrini izah eləmək olurmu? Ümumiyyətlə, belə deyək də, yola vermək olarmı? Deməli, mərkəzdəsinizsə əgər, ingilis dili ilə yoldan, yəni bütün işlərinizi həll edə bilərsiniz. Amma ümumiyyətlə, yəni Polşada bu bələdiyyə işləri olsun, universitet... Aydın. Universitetdə də dəyişir bəzən. Yəni əsasən bələdiyyə işlərində, marketlərdə falan biraz yaşlı təbəqə ilə danışanda ən azından rus dilini başa düşmək lazımdır ki, onları başa düşəsən. Amma belə təbii ki, gələn kimi polyak dilini öyrənmək asan deyil. Yəni ən azı bir il lazımdır ki, dayanmadan həm praktika olsun, həm də ki qulaqla, yəni ən azından eşitdiyini deyə biləsən deyə, nəsə qeyb ala biləsən deyə. Çünki burada elədir ki, biz xaricilər çoxlu sənədsüzən işləri eləyirik. O sənəd işlərində də orada ingiliscəni bilmirlər. Yəni problem ordadır ki, vakansiya olanda bələdiyyədə soruşur ingilis dili istəyirsəndən, amma deyirsən bələdiyyəyə ingilis dili danışan yox kimi yoxdur. Yəni. Sən neçə ildir buradasan? Mən 4-cü ilimdir artıq. 4-cü ildir. Mən 2 ilə yaxındır. Palaktür. 1 il 9 aydır. Palak dilini orta səviyyədə bilirəm. Demək olar ki... Dərdini deyə bilirsin. Dərdimi deyə bilirəm. Rusiyada indi deyərdim ki, əhalinin 30% Ukraynalılardır. Yəni demək olar çoxluq təşkil edirlər. Bizə hardasa xeyirlidir rus dili bilənlər. Rus dili bilənlər üçün Polşada indi hal-hazırda vəziyyət müsbətdir. Düz. Müsbətdir. Polyaklar da bir müddətdir, artıq bir neçə illərdir ki, Ukraynalılarla bir yerdə işlədiklərinə görə onlar da rus dilini başa düşməyə başlayıblar. Amma baxmayaq ki, ruslar o qədər çox sevmirlər. Amma rus dilini başa düşürlər. Yavaş-yavaş sevməyə başlayırlar. Ancaq dili məncə. Aydındır, bəs polyak dilini nə qədər öyrəndin sən? Məndə bir müsbət cəhət oldu ki, universitetdə bizə ikinci semestrdən başlayaraq həftədə bir dəfə polyak dili qrammatikasını öyrədirdilər. Yəni, ən azından qrammatika onu da biraz rus dili biliklərindən calayandan sonra plus müəllimlərin verdiyi tapşırıqları, yəni özüm üçün elədikdən sonra başladım polyak dilində danışmağa. Plus deyə bilərəm ki, polyak dostlarım oldu biraz. Onlarla ünsiyyətdə ola-ola, yəni səhv danışa-danışa, yəni qrammatik səhvlər eləyə-eləyə yəni müəyyən bir səviyyəyə artıq gəldiyimi düşünürəm, elə deyim. Ceyhun, sən necə öyrəndin? Sən belə başa düşdün, hansı bir kursa və yaxud da hazırlığa getmədin? Heç bir kursa getmədim. Mən zavodda mexanik işləyirəm, Alavada. Bizdə də işləyənlərin əksəriyyəti polyaklar idi deyə. Məcburiyyət qarşısında qaldım. Elə gündəlik işlə əlaqədar, bir də ki, bəzi sənət problemləri ilə əlaqədar, ya bir evlə bağlı polyaklara müraciət eləməli oldum. Polyaklar da çox öz vətənpərvərdirlər, öz dillərini çox sevirlər. Onların dilində qırıldıyıb danışan da, çalış onların dilində danış. Başqa dildə danışan da biraz o qədər müsbət deyirlər, amma öz dillərini çox sevirlər. Yəni Fərhad təsdiqləyə bilər bu məsələni. Onlar öz razı. Onların indi belə bir rayonları, şəhərləri var ki, gedirsən bütün binalarda, bütün evlərdə öz bayraqlarını asıblar. Yəni vətənpərvərlik onlarda deyərdim ki, yəni yaxşı səviyyədədir. İndiki dövrdə təbii ki, hazırlığa getmək, kursa getmək çox çətin məsələdir. Ancaq internetdən polyak dilini öyrənə bilərsən və çalışın özünüzə polyak bir dost tapın. Deyim şeydir bura, icra hakimiyyəti Vratislavın. Yaxşı.
Burada Vrotsa yani şəhərlərin prezidentləri olur. İcra hakimi yox, prezident deyirlər. Şəhərin prezidenti bu binada oturur. Bəlkə də arada görünür, yəni çıxır Facebook-da falan canlıya çıxır, nəsə danışır, müzakirə eləyir. Pəncərələrini yani açır zaman. Yəni daim sakinlərin ünsiyyətdədir belə. Bəli. Ha, o binalardan da qısa məlumat verə bilərəm videoda. O bu Yaş Malqoşya deyilən bacı qardaş. Onların simbolize edilen binadır. Aha. Almanların Hansel Gretel nağılından. Belki bilirsiniz. Vecmaları öldürür. Aha. Meşədə itirlər, sonra bir necə deyirəm? Vecma. Onların elə bir nağılı açarsan onların analarını elə bir itham edib yandırırlar. Atalarını da öldürürlər. Ondan sonra onlar elə bir ki, həmin o ovuna çıxırlar da, həmin o cadugarların da ovuna çıxırlar. Ha, o belə bir nağıl alır. Deməli, bu bina, iki bina, səhərləməmsə, həmin o nağıla aiddir, belə deyək. Hazırda biz Vratislav Universitetindəyik. Fərhad şimdi danışacaq. Bildiyim qədərlə Vratislav İqtisad Universitetində oxuyursan. Bizim Vratislav Universitetində. Reytingi necədir? Ümumiyyətlə ödənişlər və s. Deməli Vratislav Universitetində burada, yəni reyting olaraq Vratislavın birinci universiteti demək olar. İçində olan fakültələrin sayı, həm də ki professorlar çox yəni güclüdürlər. Burada təhsil 3000 evrodur, səhv eləməmsə illiyi. 3000-3500, o da dəyişir. Ən bahalı 3000-dən başlayır. Evro. Bəli, 3000 evrodan başlayır. 3000 evrodan başlayır. 4000 yoxdur, yəni 4000 bilmirəm. 3500-ə data science var, hansı ki indi çox yəni çox populyar ixtisasdır. Bu süni intellekt filanla məşğul olmaq üçün data science öyrənirlər. Yəni o biraz bahadır, amma ümumiyyətlə təhsil səviyyəsi superdir. Bəs sən oxuduğun Vratislav İqtisad Universitetində? Mən oxuduğum ancaq iqtisadiyyat üzrə deyək, ixtisaslaşır universitetin özü. Hı-hı. Ona görə də reytingi yaxşı deyil, amma universitetdə tədris gözəldir. Yəni, professorlarla tələbələrin arasında bəlkə də yəni, deyim, bağ var, hansı ki onlar icazə verir ki, tələbə getsin, işləsin. Məsələn, dərsin bu həftə yox, gələn həftə cavab versin ya da ki, bir hansısa bir proyekt eləsin. Yəni, biraz o barədə plusu var. Yəni, ümumiyyətlə, bütün bu Polşadakı universitetlərdə elədir ki, yəni, tələbə ilə müəllimin arası 100 metr yox, 1 metrdir. Yəni, çox yaxındır. Yəni, biz müəllimin yanında universitetdə, biz Azərbaycanda universitetdə oxumamışam. Yəni, məktəbdən biləm ən azından ki, müdürü görəndə qaçırdıq. Sən Azərbaycanda oxumayıbsan, elə bakalavrı burada başlamışsın. Bəli, bakalavrdan buradan başlamışam. Yəni, universitet həyatım Allah. Buradan başlamışam. Vratislavın balaca sakinini danışdırın. Sən nə vaxtdan Vratislavdasan? Bir həftədir. Bir həftədir buradasan. Azərbaycandan gəldin bura, deyil Bəli. Mi? Bəli. Xoşuna gəlir mi buralar? Bəli. Nəyə xoşuna gəlir? Şəhərin gözəlliyi, binalar. Azərbaycana qayıtmaq istəyirsən? Ən çox təbii binalar və uşaqlarla necə oynuyorsan? Axı onların dilini də bilmirsən, deyil mi? Hələ ki oynamıram. Aha. Neçə yaşın var? 11. Məktəbə gedəcəksən. Məktəblər açılanda artıq sən polyak dilində dərsə getməlisən, deyilmi? Bəli. Əminsən ki, öhdəsindən gələ biləcəksən. Bəli. Sənə uğurlar. Sağ ol. Ümid edirəm, böyüyəndə səsin yüksək yerlərdən gələr. Uğurlar. Sağ ol. Deməli, bu küçədə buradan başlayaraq yolun axırına kimi, küçənin axırına kimi, Vratislavın başdan axıra kimi bütün tarixlərdə adlarının dəyişməsi və yaxud da hansı hadisələr baş verib, onlar haqqında balaca şəkildə illüstrasiyalar. Əslində, maraqlı bir yanaşmadır. Məsələn, turistdir, deyək. Bəli. Və yaxud da ki, Vratislava ilk dəfə gələn adamdır. Başına aşağı savaş gedir. Və qarşına Vratislavla bağlı bir tarix gəlir.
Bunu informasiyanı elde edir, orada onu oxuyur, burada onu oxuyur və istər istəməz xeyli məlumat toplamış olur Vraslav bu arada. Çox kreativ yanaşmadır. Getdikcə bu şəkillər deyək ki, müasirləşir, daha da bilinir. Məsələn, burada yazıb Vraslavda baş verən tarixi illər də, yəni bəli, 1242-ci ildə burada görürsün binalar göstərilib Vraslavdakı İmagdeb hansısa bir dildə. Bu ilə 1242-ci ildə vurulub bura. Bu müasir dövrdə vurulub. Sadəcə müasir dövrdə bildirir ki, məsələn nə olub. Vroclavda 1997-də güclü bir sel baş vermişdi. Yəni şəhərin olduğumuz yerlər hamısı su altındaydı, çünki Odranın yanındayıq. Maraqlı olanlar birazdan deyilənə görə Netflix-də bunun haqqında bir dokumentarlı film çıxacaq. Onu bu tarixlə haqqında. Burada artıq daha yeni tarix, 2012-ci il. Stadionun tikilməsi idi. 2016 Avropanın mədəniyyət paytaxtı seçilmişdi Vroclav. Və son olaraq 2017 Vroclav Dünya Oyunları. Hə, bu qədər. Bu şəkilləri. O olmalıdır ki, biz burada olmuşuq. Sağ tərəfdə görürsünüz, Hala Tarqovadır. Bu uzun bir binadır. Qıraqdan indi biz çəkəndə görəcək, yolu keçəndə bilinəcək daha qəşəng. İçəridə müxtəlif regionlardan, Türkiyədən dəri, yəni gəlirlər, burada öz mallarını satırlar. Məsələn, turşu lazım olur bizə. Türklər satırlar turşunu. Gedirik oturuşunu onlardan alırıq və amma bu paletlərin özü ət məhsulları, hər şey hamısı burada satılır içəri. Üzü pendirlər. Pendirlər, bəli. Sonradan mən bura üzüm yarpağı almağa gəlmişəm. Aha, üzüm yarpağı. Dolma üçün. Bəli, bəli. Sən anlar mənə mə? Gözlədik. Tez keçək. İş sol tərəfə gedirik. İndi biz Vraclavdan keçən, şəhəri iki yerə bölən Odra çayı. Odra çayındayıq. Oder deyirlər. Oder, yəni Odra. Səhv eləmirəmsə bu Almaniyanın Frankfurt şəhərindən də keçir. Bəli, Frankfurt am Oder. Oder. Bəli. Yəni həmin bu çay ilə burdan ora gedir. Turistlər üçün xüsusi görürsüz orada liman var. Turistlər üçün olan gəmilər gəlir, keçir. Yəni dərindirlər. Yəni çox dərin olmasa yəni üzə bilməyəcəklər. Çay əlavə gözəllik qatır bu Vraclava. Yəni mən özüm də bura gələndən müqayisə edirəm, çalışıram. Poznandan Vraclava müqayisə edirəm. Dünya statistikasında da göstərilir. Burada bir də Krakovdur səhv eləmirəm. Bəli, dünyada yəni, çirkli şəhərlər arasında. O baxımdan adam biraz uşağa görə risk eləmək istəmir burada çox yaşamaq falan. Düzdür. Amma ən yaxşısı yəni insanlar seçə biraz Vraclavdan kənar elə Ceyhun bəyin dedik, Olava tərəflərdə yaşamaq, ya cənubi, ya şimal fərqi yoxdur. Bir az uzaqda, hansı ki, gördüyünüz kimi, Vroclavın yaxınından transport var, hansı ki, tez vaza 30 dəqiqə içində 40 kilometrdən məsafədən bir yerdən gəldiyi bura. Üstə gəl, odun peşlərindən əlavə ən çox ziyan vuran daş kömürdən istifadə edilməsidir, kömür. Təzə bir proyekt yaranıb ki, odunuzu dəyişin. Ki, peçinizi dəyişin, çünki 24-cü ildən artıq məcburi dəyişməli olacaqlar. Şəhərdə bir qədər kənarda yaşayırsan, bu işlə əlaqədardır, yoxsa özün seçdin? Sözün doğrusu, mən elə əzəldən elə xoşlayırdım ki, biraz şəhər yeri o qədər də xoşlanmıram. Megapolis kimi yerə xoşlanmıram. Məsələn, mən xoşlanmıram. Mən Bakıda olduğum vaxtlarda Mərdəkanda qalırdım. Məsələn, özüm Astarda yaşayıram. Yəni, şəhəri o qədər də sevməyən insanım. Bura gələndə mənə iki iş təklifi oldu. Bir Vroclavın mərkəzində, LG-də işləmək, ikinci Alava-da. Mən ikisinə də baxdım, Alava şəhəri mənim çox xoşuma gəldi. İnşallah bir də vaxt deyib gələrsin o şəhərə. Polşada ən çox bəyəndiyim şey yaşıllıq, meşə, təbiət çox gözəldir burada.
Vraslavın maraqlı yerlərindən birindəyik. Amma bilmirəm bura haradır. Fərad ətrafı danışacaq. Bura Hala Suleçi adlanır. 100 illiyin salonu deyək. 1913-cü ildə Napoleon üzərində qələbən 100 illiyi olduğuna görə burada belə bir salon tikilir deyək. Böyük bir salondur. İçəridə həm kitabxanası var, həm bəzən sərgilər təşkil olunur. Bax, orada güllə var. O nədir? Oradakı güllə isə Dünya müharibə, İkinci Dünya müharibəsini simbolizə etmək üçün qoyulan bir güllədir. 200 metrə yaxın. Əgər həqiqətən də Vraslava gəlmək, köçmək, işləmək və ya təhsil almaq istəyirsinizsə, bu videonu təbii ki, əvvəldən axıra qədər izləmək lazımdır. Çünki bu bir məlumat kitabçası kimi bir şeydir. Təşəkkür edirəm. Mən təşəkkür edirəm. Bizə vaxt ayırdığınız üçün minnətdaram.